Salam, Bakı şəhəri Binəqədi rayonu 182 sayılı məktəbin ibtidai sinif müəllimi Aygün İsmail. Siz artıq vurma cədvəlini bilirsiniz. Əvvəlki siniflərdən də sıralar üzrə vurma əməlinin qaydasını xatırlayırsınız. Bugünkü mövzumuz isə vurma əməlinin xassələri olacaq. Elə isə gəlin sadə bir misala nəzər yetirək. 5 vur 6 bərabərdir 30, 6 vur 5 bərabərdir 30. Misalları yerinə yetirərkən, hasilin eyni cavab aldığını gördük. Bu misallar yəqin ki, vuruqların yerinin dəyişməsi qaydasını sizə xatırlatdı. Bu, vurmanın yer dəyişmə xassəsidir. Şərti olaraq vurmanın yer dəyişmə xassəsini riyazi şəkildə belə ifadə edə bilərik. A vur B bərabərdir, B vur A. Vurma əməlinin qruplaşdırma xassəsini gəlin bir neçə tapşırıq üzərində öyrənək. Tapşırıq 1. Şəkildəki kvadratların sayını necə tapmaq olar? Suala düzgün cavab vermək üçün gəlin qaydaya nəzər salaq. Qayda. Qonşu vuruqları onların hasilləri ilə əvəz etmək olar və bunu riyazi şəkildə belə ifadə edəcəyik. A vur B vur C bərabərdir. Mötərizə açılır. A vur B mötərizə bağlanılır. Vur C bərabərdir. A vurulsun, mötərizə açılır, B vursun və mötərizə bağlanılır. Gəlin şəkilə yenidən diqqətlə baxaq. Verilmiş şəkildəki qruplaşmada hər cərgədə 2 kvadrat olmaqla 3 cərgə kvadrat 4 qrupa ayrılmışdır. Burada hər bir vuruğu, cərgələrin sayı, hər cərgədəki əşya sayı və qrupların sayı kimi göstərəcək. Onda kvadratların sayını qruplaşdırma xassəsinə istifadə etməklə bu şəkildə yazıb tapa bilərik. 3 vur 2 vur 4 bərabərdir. Mötərizə açılır. 3 vur 2 mötərizəni bağlayırıq. Vur 4 bərabərdir. 6 vur 4 bərabərdir. 24 kvadrat. Gəlin başqa bir tapşırığa baxaq. Məsələn, Rasim Məktəb kitabxanasında bir divar üzrə yerləşdirilmiş rəflərdəki kitabların sayını tapmaq istəyir. O, divar boyu hər cərgədə 9 rəf və hər rəfdə 8 kitab olmaqla 10 cərgə rəf saydı. Rasim cəmi neçə kitab saydı? Məsələni həll etmək üçün biz qruplaşdırma xassəsindən istifadə edəcəyik. Rasim hər cərgədə 9 rəf və hər rəfdə 8 kitab olmaqla 10 cərgə rəf sayıbsa, onda məsələyə uyğun riyazi ifadə belə olacaq. 9 vur 8 vur 10 bərabərdir. Mötərizə açılır. 9 vur 8 mötərizə bağlayırıq. Vur 10 bərabərdir. 72 vur 10 bərabərdir. 720 kitab. Siz artıq 3-cü sinifdən ədədin cəmə və fərqə vurulması qaydası ilə tanışsınız. Elə isə gəlin belə bir şəkilə baxaq. Sual, şəkildəki kvadratların sayını necə tapa bilərik? Bunun üçün cərgələrin sayını hər cərgədəki kvadratların sayına vurmalıyıq. Yəni, 5 vur 12. İndi isə vurmanın paylama xassəsindən istifadə etməklə hasili asanlıqla tapa bilərik. Bu zaman vuruqlardan birini iki əlverişli ədədin cəmi və ya fərqi şəklində yazmaq lazımdır. Hər cərgədə 10 mavi, 2 yaşıl kvadrat olduğuna görə, kvadratların ümumi sayını 5 vur, mötərizə açırıq, 10 üstəgəl 2 mötərizə bağlayırıq və ya 5 vur 10 üstəgəl 5 vur 2 kimi tapmaq olar. Deməli, 5 vur 12 bərabərdir, 5 vur mötərizə açılır, 10 üstəgəl 2 mötərizə bağlanılır, bərabərdir, 5 vur 10 üstəgəl 5 vur 2. Gəlin digər bir məsələyə də baxaq. Məsələ, Nəbi dünən biri 3 manatdan 7, bugün isə 9 sidi aldı. Nəbi sidilərə cəmi nə qədər pul verdi? Məsələni bir neçə üsulla həll etmək olar. Əgər Nəbi 2 gündə 7 üstəgəl 9 bərabər də 16 sidi alıbsa, onun bütün sidilərə verdiyi pul 3 vur 16 bərabərdir 48 manat olar. Gəlin indi isə paylama xassəsinə əsasən əməlləri sıra ilə bir ifadə şəklində yazaq.
3 vur, mötərzə açılır, 7 üstə gəl 9, mötərzə bağlanılır, bərabərdir. 3 vur 7, üstə gəl 3 vur 9, bərabərdir 48. Burada 3 vuruğu, sidinin qiyməti, həm dünənki, həm də bugünkü sidilərin sayına paylanmışdır. Bununla da dərsimiz sona çatdı. Gələn dərslərdə görüşənədək. Sağ olun.